2 il müddətinə azadlıqdan məhrum edilmiş bloger Mehman Hüseynov cəzasının yarısını çəkməsi ilə əlaqədar vaxtından əvvəl şərti azadlığa buraxılması üçün ərizə ilə məhkəməyə müraciət edib. Bu barədə Turana onun vəkili Şəhla Hümbətova məlumat verib. Şəhla Hümbətovanın sözlərinə görə ərizə keçən cümə günü Qaradağ rayon məhkəməsinə təqdim edib və 10 gün müddətinə baxılmalıdır. Bloger və reportyorların azadlığı və təhlükəsi institutunun sədri Mehman Hüseynov 2017-ci ilin martında Bakının Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin böhtan ittihamı ilə 2 il müddətinə azadlıqda məhrum edilib. İddia verilməsi üçün Hüseynovun ötən ilin yanvarında sözü gedən idarədə ona qarşı işgəncə haqqında bəyanatları bəhanə olub. Hüquq müdafiəçiləri Hüseynovun təqibinin əsas səbəbinin Azərbaycan hökumət və parlament üzvlərinin villalar haqqında verdiyi video reportajlar olduğunu deyirlər. Qeyd edək ki, Amnesty International beynəlxalq təşkilatı Hüseynovun vicdan məhbusu kimi tanıyıb.